Nazirlər Kabinetinin qərarına əsasən koronavirus pandemiyasının artması ilə əlaqədar olaraq Bakı metropoliteni 19 oktyabr tarixindən bağlanıb. Məhz metronu bağlanması ilə əlaqədar olaraq gördüyünüz sıxlıq müşahidə olunur. Dördüncü, beşinci evlə indi gəlir. 20 dəqiqə burada heç nə yoxdur. Minmək olmur avtobusa. Sonra da gecikəndə komendasiyadan düşürük. Biz şu bir saat da gözlədik. 6-nın yarısı işdən çıxmışıq, 7-nin yarısı da elə heç nə yoxdur. Bayaqdan gözləyirəm 7, 8, 10 gəlir, amma hamısı dolu gəlir də. Yəni minə bilmirik. Vəziyyət hamının gözü qarşısındadır. Nə avtobus gəlmir. Saat 8-in yarısıdır. Hamımız yolda gözləyirik, bəli. Belədir, indi biz buradan çıxıb ikinci avtobusa minəcəyik, elə birinci avtobusa elə gözləyirik bayaqdan.